Deməli, orada hal şahidləri var da, bilirsiniz, bizim məqsədli şəkildə dindirmək istədiyimiz hal şahidlər. Bunun biri Nərmin Quliyeva, öz nənəsi Minayə İsmayılova. Bunu istiraqla dindirmək istəyirik. Biz əminik ki, mən əminəm ki, Minayə İsmayılova gəlib bura çox şeylər deyəcək. Və ona görə istəmlər onu buraxmaq. Nərminin nənəsi Minayə İsmayılova izahat veribcək. Nərmin itməmişdən bir az əvvəl Füləçənim Şərif qızımın işlədiyi yerə gəlib onu təhdid edib. Bu sözləri kanal 13 müsahibəsi zamanı İkinci Süleymanovun qardaşı Adil Süleymanov deyil. Aldığımız məlumata görə Minaya İsmailovana hədə-qorxu gələrək susdurublar, deyə bu əlavə idi. Deməli, orada hal şahidləri var da, bilirsiniz, bizim məqsədli şəkildə dindirmək istədiyimiz hal şahidlər. Bunun biri Nərmin Quliyevin öz nənəsi Minayadır, Minaya İsmailova. Bunu istila ilə dindirmək istik. Biz əminik ki, mən əminəm ki, Minaya İsmailova gəlib bura çox şeylər deyəcək. Və ona görə istəmirlər onu buraxmaq. Bilirsiz, onu gəstirmirlər. Ən ciddi detal, ən ciddi insan odur. Qızın nənəsidir və dəfələrlə ilə verlişləri də o qızın nənəsini öz uşaqlarını, qohumlarını günahlandırırdı. Məlumat almışlar. Hə, hə, Polis rəisi hə, hə. evlərinə gediblər, məlumat almışlar. Hətta o məktubları var, Ərifxanov prezidentə də Rusdam Sovoda şəxsə o məktub yazır ki, bir günəsi insan tutmaq olmaz, günahdır. Deməli nə var? Həmin nənə cinayət işinin üçün, içində tikilibdir. Yazıb ki, "Mənim küləkərim şəri, mənim qızımın işlədiyi yerə gəlib bıçaqla onu təddi edib." Qız Nərmin itməmişdən biraz qabaq. Bu cinayətlə əlaqəli ola bilərmi, ola bilməzmi? Bilmirəm, hər şey ola bilər. Bəli, bu cinayətlə əlaqəsi varmı, yoxmu? Bunu araşdırmalıdılar da bununla bağlı sual yoxdur. Ümumiyyətlə biz orada görürük müstəntiqlər bir çox detallar gizlədəb orada. Burada bir şey üzə çıxdı. Deməli biz şahidləri dindirmək istəyirik, dindirmirlər bir çoxunu. Elə bir axır ki, bu məktubu yazdıb bəzi məsələlərdə e, indi nail olub bir iki dənə şahidin dinləməsinə. Bir Rüstəm, Rüstəm deməli Rüstəmlə gündüz Meyd qız itəndən bir gün sonra onların evində yoxlanma baş verir. Yoxlama zamanı kənd sakinlərinə bu üç nəfərə deyiblər, gəlin siz hal şahid olun burada. Qan biz nə görəciks, sonradan görür, imzalatacaxsız axı. Bunlar da deyib, onlar proyem yoxdur. Məlum olub ki, onların evlərində tük tapılıbdı həyətlərindən. Və insan tüküdür tapdılar bundan. Sonra axtarıblar, bir də görəblər polislər deyir, onlar özləri məhkəmədə deyib, gördün polislər baş başa yığılıb nəyisə baxırlar. Biz də gəldik, dedik, nə var? Dedilər ki, hə, burada baxdıq ki, hə. Qanını uşaq ağ ağ rəngdə ağ paltar çıxıb. Tapdılar həyətlərin arxa tərəfinin barxın qırağından. Ha hə, bu nədir? Burda uşu məsəl maraqlı gəlib. Soruşublar bu nədir? Qızın anası gəlib deyib. Mənim uşağıma aid deyil bu. Bizim uşağımıza aid deyil. Deməli kiminsə uşağına aiddə bu. Siz təsəvvür eləyin ki, həmin paltarı. Yaxşı ana deyirsə ki, bunun üstünü tak onu materialla çı da təh gitməli idi də, protokolas, protokollaşdırmalıdılar bunu. E, İsağın deyilsə, qonşuda belə bir qız varmı? Yoxdusa kimə məxsuddur bu? İndi buna görə nə eddilər sonra? Həmin hamilə halçatlarına imza atdırmayıblar. Gözlətdiriblər, gözlətdirlər. Axşam Şahir Haşad evə nə qədə qol çəkəcək? Deyiblər, hələ uzun çəkəcək, uzun çəkəcək, axı deyiblər. Nə niyyət deyirlər? Siz gedin evə. Biz gəlib sizin evinizdə qol çəkdirəyik. Şərif deyir, bəli. Şərif təsdiqliyiblar. Məhkəmədə vəkil də sual verdi. Ay Şərif, bunların dediyini təsdiqləyirsən? Bir bəli, təsdiqləyirəm. Təsdiqləyirəm. Dünən Şərif Şərif laxtiviya çıxıb bunları demir. Niyə gizlədirsən bunları? Əgər ciddi deyilsə, niyə gizlədirsən bunları? Deməli, həmin hal şahidlərini İstinad qordan çıxardıb yerinə digər başqa iki nəfər halşədi imza atdırdılar o sənədə. İstinad bunu götürməli idi və yoxlamalı idi ki, həmin qan Nərmin Quliyeva məxsusdur bu. Həmin paltar ona məxsusdur. Bunun üzərindən Nərminə aidliklər çıxırmı? Ən qan özü ciddi məsələdir. Qurmuş qandsa, qurmuş moşqan, hər nə qan çək ən azından paltarınızı yoxlaya bilirlər də bunun qan qrupunun Nərminə məxsulub olmamasını yoxlamalı idilər də. Burda şifa doğurur. Deməli götürməyinə 100% götürdülər. Ola bilməz götürməsinlər. Mümkün deyil götürməsinlər. Amma yəqin ki, ora necə çıxıb buna gəldiblər. Bununla bağlı çox ciddi detallar gəlir. Məsələn, başqa Tofiq Tofiq kişi var. O gəldi ki, mən Meydin götürülən vaxtda hal şahid olmuşam. Meydin götürülən vaxtda. Və orada gördüm ki, 5, 7, 8 dənə sıçka penəsi var Meydin ətrafında. Özü də deyir, özüm dedim ki, ordakılara. Bunları da götürmək istəmirlər. Ola, götürün ki, istintaq üçün lazım olar. Bu evin ətrafındadır da bu. Özə prokuror sual verdi. Yanmış da nələr idi? Dedi ki, hə, hamısı istifadə olunmuş. Qismən yanmış da nələr idi? Deməli bu dənələri gizlədəblər. Protokolun içə salmışdılar. Yalnız birini saldılar. Niyə? Çünki ilkindən ifadə aldılar ki, zorla ifadə, alışqanla yandırmışam deyildi. Belə olduq halda dənələr çıxsa şifa doğururmu orada artıq?